Ukrayna ordusu Rusiya silahlı qüvvələrinə qarşı əks hücum əməliyyatı hazırlıqlarını yekunlaşdırdığı bir vaxtdan Kırımda partlayış səsləri eşidilib. Sevastopolda yanğınlar olub. Kiyevdən bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarlı daha hansı məlumatları bizə verəcək? Amal, hər vaxtın xeyir olsun. Kırımdakı partlayışlar barədə Ukrayna cəbhəsi hansı açıqlamaları verdi? Eşidirik səni, buyurun. Axşamınız xeyir. Bəli, Samirə, doğrudur. Müharibənin növbəti gününün əsas mövzusu Kırımdır. Yarımadada Rusiyaya aid hərbi nöqtələrdə bir-birinin ardınca partlayışlar və miqyaslı yanğınlar meydana gəldi. Bu barədə Ukrayna cəbhəsindən rəsmi açıqlamanı Kəşfiyyat İdarə Etmə Mərkəzinin rəhbəri Andrey Yusov verdi. Kəşfiyyatçı dedi ki, Sevastopol şəhəri və ətraf rayonlarda Rusiyanın Qaradəniz donanmasını və quru qoşunlarını yanacaqla təchiz edən 10 ədəd neft bazası və yanacaq məntəqələri yandırıldı. Kəşfiyyat idarəsi Kırım əhalisinə hərbi obyektlərdən uzaq durmağı və Rusiya qoşunlarının bazalarına yaxın yerləşən evləri boşaltmağı tövsiyə edir. Kırımla bağlı bugün Prezident Zelenski də danışdı. O dedi ki, yarımada Ukrayna ordusunun nəzərdə tutulan əks hücum əməliyyatlarının tərkib hissəsidir. Ötən 10 ildə Rusiya dövləti Kırımın turistik infrastrukturunu hərbi bazaya çevirib, sahilləri və plajları minalayıb, hər yerdə səngərlər qazıb. Ukrayna ordusu yarımadanın elə birinci kəndinə girən kimi Rusiya qoşunları Kırımdan qaçacaqlar. Çünki özləri də bilirlər ki, Kırım əhalisinin mütləq əksəriyyəti milliyyətindən asılı olmayaraq Ukraynanı dəstəkləyir, dedi Zelenski. Kırımda cərəyan edən proseslər cəbhənin digər xətlərində baş verənləri bir qədər kölgədə qoydu, amma Donetsk həm də Zaporojye və Luganskdakı toqquşma xətlərində hərbi əməliyyatlar davam edir. Donbas komandanlığının məlumatına görə son sutkada Rusiyanın 60-a yaxın hücum cəhətinin qarşısı alınıb, Donbasda mövqelər qorunur. Yenə də əsas hücum istiqamətləri Donetsk vilayətinin Uqlidar, Baxmut, Marinka, Avdiivka və Liman yaşayış məntəqələri üzrə müşahidə olunur. Paytaxtda isə gün sakit keçdi. Rəsmi Kiyev müharibənin gedişatında pozitiv dəyişikliklərə nail ola bilmək üçün beynəlxalq diplomatik təmasları davam etdirir. Həftə bu şəkildə başa çatır, Samirə. Buyur. Amal, çox sağ olun ətraflı məlumat üçün.